بسم الله الرحمن الرحيم. إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله، وصلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين. أما بعد، demek arkadaşlar bu günleri Allah Subhanahu wa Taala'nın kitabından bir kısa bir ayet vardı okuyacağız. Lakin bu ayet tətbiqatı hayatımızda bize daim lazım olan bir şeydir. Ve həmçinin bu ayetdə müminin özelliği var ki, mümindən başkasında yoxdur. Ona göre Allah'ın izniyle zaruri görür ki, bu ayet bari de öğrenin. Allah Subhanahu Teala buyurur ki, inne fi zalika la ayatin li qaumin mutawassimin. İnne fi zalika la ayatin lil mutawassimin. Həqiqətən də bu ayətlərdə, yəni bu çəkilən misallarda, ayətlərdə, ibrətlərdə, hansı ki Qurani-Kərimdə gəlir, düşünən qövmlər üçün ibrətlər var. Mutawassim sözün bizdə tərcümədə düşünənlər kimi tərcümə ediblər. Digər tərcümələrdə ağıl sahibləri və s. bu kimi mənalar tərcümə ediblər. Lakin həqiqətdə əsli mənası fərasətli olanlar, müdrik olanlar, yəni ağılı təfəkkürü daha ali olanlar mənasında gedir mütəvassim sözünün mənası. Aydındır? Yəni Allah Taala buyurur ki, bu kimi ayətlərdə çəkilən misallarda, ibrətlərdə, qayələrdə düşünən insanlar üçün, ağıl sahibləri üçün, müdriklər üçün ibrətlər var. Və həqiqətən də Allah Təala Qurani Kərimdə çox yerdə buna oxşar ayətlər nazil edib ki, düşünən insanlar üçün, ağıl sahibləri üçün ibrətlər var. Və doğrudan da ibrət alması üçün insanın gərək ağılı olsun. Ulul əlbəb bəzi ayələrdə keçir, idrak sahibləri, ağıl sahibləri və s. Və həmçinin əziz qardaşlar, bu idrak, bu cür düşüncə tərzi sırf möminlərdə olur. Ola bilsin, başqa insanlarda da olsun. Heç iman əhli olmayanlarda da olsun, lakin o insanlar ki, onların bəsirət gözü var, onlar iman gözü ilə, iman nuru ilə baxırlar, həqiqətən də onlarda tamam başqa cürdür. Bu ayənin təfsirində bir çox alimlər hədis gətirirlər, lakin hədis sənəd olaraq zəifdir. Hətta bəzi alimlər hədisə uydurma da deyiblər. Amma mənası isə tam gerçəkdir. Və yeri gəlmişkən, o da deyim ki, hədisin mənasının səhih olması heç də onun sənədinin səhih olmasına dəlalət eləmir. Aydındır? Və onu da deyim ki, hədisin sənədinin zəif olması o hədisin mənasını da inkar eləmir. Aydındır? Sadəcə fərq nəyidədir? Mənası səhih olan, sənədi zəif olan hədislərlə, səhih hədislərdə yəni biz bunu Peyğəmbər sallallahu əleyhi və səlləmə nisbət etmirik. Aydındır? Bu əsas özəlliyi, incə məqam burasıdır ki, madəm ki o hədisin isnadı zəifdir, mənası doğru olsa belə Peyğəmbər sallallahu əleyhi və səlləmə nə edirik? Nisbət eləmirik. Lakin ibrət olaraq olar. Aydındır? İbrət olaraq, kəlam olaraq, əsər olaraq bu kimi yönlərdən ibrət almaq olar və əl-əxsus da ayət ayətlə üst-üstə düşür. Ona görə bu ayətin təfsirində gətirirlər. Və həmçində başqa bir hədis var. Başqa bir hədis var, o da bu hədisi gücləndir. Birinci, bu birinci hədisi oxuyaq, sənədi zəif olan hədisi. Orada gəlir ki, Ənəs bin Məlikdən, sanki Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, İttəqu fərasətəl mümin. Möminin fərasətindən qorxun, fə innəhu yənzuru bi nurillə. Həqiqətən də o, Allahın nuru ilə baxır. Möminin fərasətindən, onun bacarığından qorxun, çünki Allahın nuru ilə baxır. Hədisin mənası səhihdir, lakin sənədi zəifdir. Başqa bir hədis isə, onu da Ənəs bin Məlik rəvayətləyib, lakin Tabarani onu Afsatda gətirir. Bu hədisin sənədi isə həsəndir. Bir çox alimlər bunun hədis sənədini həsənləşdirmişlər. Ələxsus da Şeyx Albani, az sonra oxuyacağım hədis barədə həsən hökmünü vermişdir. Demək, hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "İnnə lillahi ibadan ya'rifunnə-nəsə" bittəvassum. Allahın elə qulları vardır ki, insanları təvassumla, fərasətlə tanıyarlar. İnsanları fərasətlə tanıyarlar. Demək, bu nə deməkdir? Həmin bu təvassum sözü məhz ayətdə keçən təvassum sözüdür. Mutavassimin sözü. Aydındır? Eyni sözdür. Və
və fərasət mənasına, bacarıq mənasına gəlir. Nə deməkdir? İnsanları tanıyarlar, başqalarının tanımadığı kimi onlar insanları tanıyarlar. Yaxud da fərasətlə tanıyarlar. Demək, bu da Allah Taala'nın evliyalarına, salih qullarına verdiyi bir kəramətdir ki, onlar bəzən insanlarla ilk baxışdan onlar barədə üzə çıxmayan şeyi onlar bilirlər. Bu da heç də qeybi bilməklə qatışdırılmasın. Bu fərasətdir. Var qeybi bilmək, biri var fərasət. Allah Taala'nın istədiyi qullara ilham verməsi, bəyan eləməsi müəyyən bir şeylər. Baxın, məsələn, Abdullah ibn Abbas deyərdi ki, mən bir kəslə söhbət eləyəndə artıq bilirəm ki, o kəs fəqihdir, yoxsa fəqih deyil. Aydındır? Dində anlamlıdır, yoxsa anlamlıdır. Yəni, İbn Abbasdan başqa adamlar, və yaxud da elmi ondan aşağı olan adamlar onun kimi arid eləyə bilməz. Buna arid eləmək nə lazımdır? Fərasət. Birincisi, elm, iman, təqva ki, Allah təala o haqqı batildən ayırmaq qüdrətin versin sənə. Allah təala buyurur ki, əgər siz Allahdan qorxsanız, biz sizi furqan edərik, furqanı öyrədə bilirsiniz. Yəni, haqqı batildən ayırmağı öyrədə bilirsiniz. Aydındır? Demək nədir? İman, təqva sahibi olmağını verilsin. Və həmçinin İbn Abbas özündə olan elmdən dolayı artıq qarşısındakı söhbət eləyən adamı ilk baxışdan, ilk danışıqdan artıq bilir ki, bu insan doğrudan da fəqihdir, yəni dində anlamlıdır, yoxsa deyil. Başqa bir əsərdə sahabələr deyir ki, biz getdik Osman bin Affanın yanına və yolda bizimkilərdən biri gözü bir naməhrəmə baxdı. Baxdı, yəni ki, günaha düşdü. Və deyir ki, biz onun yanına getdik, onu oturanda o bizə baxdı, dedi ki, sizin baxışınızda zina baxışı görürəm. Sabr edin, deyir ki, necə olur, deyir, sənə deyir, yoxsa deyir, yenə də mi vəh gəlir göydən? Deyir, əlbəttə ki, xeyr, bu möminin fərasətidir. Aydındır. Yəni, bu, Allah Təala tərəfindən verilən bir şeydir. Doğrudan da belə baxanda, həqiqətən də alimlər, təqva sahibləri, zahidlər, abidlər də Allah Təala verdiyi belə bir kəramət var. Yaxşı, biz həyatımızda bundan necə yararlana bilərik? Yəni, bu bizim həyatımızda bizə xeyri nədir, faydası nədir? Bu, bizə Allah Taala tərəfindən verilən bir mükafatdır mı, yoxsa elə sadəcə bir təbiətdir mi bizim xislətimizdə? Əslində, bu, Allah Taala tərəfindən böyük bir nemətdir. Elə bir nemətdir ki, bir çox insanlar bunun həsrəti ilə yaşayır. Və bu kimi xüsusiyyəti özündə formalaşdırmaq üçün illərlə, nə bilim, psixologiya, insan təbiəti və s. bu kimi şeyləri oxuyurlar ki, bunu öyrənsinlər. Lakin Allah Taala mömin quluna bunu verir. Bilirsiniz, məsələn, cinayət işləri ilə məşğul olan qurumlarda, orqanlarda bu məxsusi bir fəndir. Onu öyrədirlər ki, onlar danışanda bilsinlər ki, bu gerçəyi cinayətkardır, yalan danışır, yoxsa doğrudandır, bəridir, məsum. Lakin Allah Taala təqva sahibi qullarına bunu verir. Yaxşı, həyatımızda bunun faydası nədir bizə? Faydası odur ki, əziz qardaşlar, ən birincisi biz doğru danışan insanlarla yalan danışan insanları ayırır. Sadiq insanlarla, səmimi insanlarla, yalancı qeyri-səmimi insanları ayırır. Dəccallarla, sehirbazlarla, şeytanlarla gerçəyi, möminləri, övliyaları, salihləri ayıra bilir. Baxın, İmam Şafi deyir ki, əgər bir insanı görsəniz ki, havada uçur, suyun üzərində gəzir, baxın onun həyatına. Görün, Quran və sünnə ilə yaşayırsa, bilin ki, kəramətdir. Yox, əgər Quran sünnə üzərində yaşamayan biridirsə, bilin ki, sehirdir. Gözünüzdə elə görkür. Bax, görsün, fərasət burada nəydən gəlir? Gələsən, Quran sünnəni biləsən ki, ayırt eləyə biləsən. Bu günlər, baxın, insanlar gedirlər palabaxanların, cadugarların, aydındır, yanlarına və onlar da özlərin həmin o avam insanlara möminlər kimi, evliyalar kimi, din adamları kimi təqdim edirlər. Düzdür mü? Görürsən, başlarına rəxçın qoyur, bir dənə xət saxlayır üzündə, bir dənə əlində təsbəh, evində nə bilim kiminsə şəkili, nəsə qılınc şəkili filan və səlam. Artıq o elə bir atmosfer yaranır, onun gələn adama artıq o nədir? Cadugar kimi yox, bir dindar adam kimi özünü təqdim edir. Və yaxşı, o insana dəyən ziyan nədir? Ən birincisi, şirkə küfrə düşür. Sonra dünya malından məhrum olur. Yəni, Allahın ona verdiyi, əziyyətlə qazandığı dünya malı apar iləntik dələduz, fırıldaq adamlara yedizdirir. Və insanlara da bu barədə nə qədər danışırsan ki, qardaş, onlar fırıldaqçıdır, yalancıdır, Allah-u Teala Quran-ı Kərimdə onları yalancı adlandırır, şeytan adlandırır, dəccal adlandırır.
Görürsən ki, xeyri yoxdur. Xeyri yoxdur. Və yaxud da görürsən ki, onlar hiləgəri eləyirlər. Əslində, adi, bəsit bir hiləgəri idi. Lakin insanlarda o Allahın o verdiyi fərasət, təvassüm olmadığını görə ayrı edir. Deyirsən ki, qardaş, filan kəsin yanına getməyin də. O yalancıdır, filandır, bəs mən deyirlər ki, əşi, biz gedirik, o bizə pis söz demir ki bizə. Birinci sözü biz odur ki, namaz qılırsan, namaz qıl. Yəni, insanın tovhidi ilə, imanı ilə oynayır, onu sehirbazlığa, cadıgarlığa aparır. Görür ki, onun əmr elədiyi, onu öyrətdiyi namaz nə olacaq ki? Və yaxud da sehirbazlarla oturub duranların etiqadı ilə yaşayan adamın qıldığı namazın faydası nə olacaq ki? Görürsən, bəziləri həzə gedir, gəlir. Və insanlar da elə bilirlər ki, bunlar gerçəyə şəkildə həcc etməyə gediblər. Daha demirlər ki, bu insanlar, bu cür cadıgar, furullaq insanlar həzə gedərək, küfürlərin orada artıraraq şeytana daha çox yaxınlaşmaq üçün gedirlər ora. Aydın, yəni o haram bölgələrdə edilən günahlar başqa yerdə edilən günahlardan daha böyük sayılır. Onlar da ora gedib o günahlarının dərəcəsini qaldıraraq şeytana yaxınlaşırlar. Necə ki mömin itayətlə Allaha yaxınlaşdığı kimi, aydın, dəccallar da, balaca dəccallar da şeytana yaxınlaşmaq üçün mütləq küfürlərin böyüdür. Hətta onlar elə böyük dərəcədə günahlar, küfürlər, iyrənc əməllər edirlər ki, şeytanlar onları bir az da yaxına buraxsın. Və beləcə bir-birinə ibadət edirlər. Şeytan onlara ibadət edir, onlar şeytanı bu sehirbazlıqla falan şeytanları üzərinə tabi elətdirib göndərirlər insanların üzərinə və onlarda cürbəcür xəstəliklər, ərarbalar arasında boşanmalar, necə Quran-ı Kərimdə Harut-Marut ayəsində keçdiyi kimi və s. digər insanların həyatına problemlər, çətinliklər gətirən əməllər, cadılar eləməyə. Deyirək ki, sən nə danışırsan? Hacı deyil. Və yaxud da molladır, və yaxud da nə bilim seyiddir, və yaxud da nə cürbəcür titulları ilə nə inirlər? İnsanları alladırlar. Və yaxud da insan baxırsan ki, yəni ümumiyyətlə bunda heç haqqı batildən ayırmaq barədə zərrə qədər düşüncə yoxdur. Gedib heç bir şeyə qadir olmayan, şir, şikəst, yəni Allahın bir bəla verdiyi, iftila elədiyi bir iflic adamdan kömək istəyir. Yəni, bu nəinki salih insandır, nəinki övliyadır. Bu insanın namazı yox, orucu yox, əlində həmişə siqaret oturub qapının ağzında, öz stolunda, heç ayaq yolundan özü özünü təmizləyə bilməyib. Yəni, xəstə bir adam olub da bir sözlə. İnsan övliyə olmaq üçün gələk ibadətləri, itaətləri olsun. İnsan ibadəti ilə, itaəti ilə övliyə olur. Allah təala buyurur ki, Ələ innə əvliyə Allahi lə xavfun aleyhim və ləhum yəhzənun. Allahın övliyalarına gəldikdə onlar heç qorxmazlar, onlara qorxu, kədər yoxdur və onlar hüzün görməzlər. Əllədinəhum əmənu və kənu yəttəqun. Onlar o kəslərdir ki, iman gətiriblər və Allahdan qorxarlar. Demək, övliyanın sifətləri nədir? İman Asif, övliyanın sifətləri nədir? Allahdan qorxanlar. İman gətirənlər və Allahdan qorxanlar. Demək, əgər bu sifətlər yoxdursa kimdəsə, o necə övliyə ola bilər? Şeytandır. Bəli, onlar artıq şey övliyadır, amma şeytanın övliyalarıdır. Həl unəbbi'ukum alə mən tənəzzəlu şeyatin, tənəzzəlu alə kulli əffəkin əthim. Allah təala buyurur ki, sizə xəbər verinmi ki, şeytanlar kimə nazil olur? Onlar çox günahkar və asi insanlara nazil olurlar. O vaxt Ömər bin Xattabın, radiyallahu anhın yanına birisi gəlir, deyir ki, ey möminlərin əmri, filan kəs ona vəhy olunmasını iddia edir. Deyir ki, bəli, ona vəhy gəlir, lakin şeytandan gəlir. Və bu ayəni oxuyur. Sizə xəbər verinmi ki, şeytan kimə nazil olur? O çox asi və günahkar insana nazil olur. Aydındır. Şeytan da vəhy gətirir. Bəli, bu da Quran-ı Kərimdə sabit olan bir şeydir. Şeytanlar bir-birinin üzərinə qalxır. Həmçin hədisdə göydən vəhi dinləyirlər və üstdəki altdakına, o da altdakına ötürərək axırda da gəlib onu sehirbazın qulağına pıçıllayırlar. Sehirbaz da ona 100 yalan qatıb, bir həqiqət, az ki, vəhdən, haqdan uğurrayıblar Allahın mələklərə verdiyi əmrdən. Bir şeyi uğurrayıb, qaçıb gəlirlər, sehirbazı ötürürlər, sehirbaz o bir doğrunun üzərində 100 dənə yalan qatıb, onun yanına gələn insanlara, ətbalarına neyini çatdırır, ötürür. Bəli, ola bilsin, onlar nəyəsə haqdan xəbər verə bilsinlər. Və bu şeytanın uğradığı bir gerçəkdi, ona 100 dənə də yalan qatır deyil. Və insanlar görür, nə qədər mövzumuza qayıdıramayır, nə qədər fərasətsizdirlər ki, nə qədər avamdırlar ki, öz dinləri barədə, öz etiqadları barədə
O cür şeylərə və o cür insanlara gedib inanırlar. Yəni, zaten bu adamın namazı yox, orucu yox, heç nəyə qadir deyil. Heç dünyavi işlərə qadir deyil, nəinki o boyda qeybi məsələlərə qadir olsun, şəfa vermək kimi, çətinlikləri yoluna qoymaq kimi, küsürləri barışdırmaq, qəlbləri birləşdirmək kimi və s. Bu necə edə bilər? Lakin nədir? İnsanlarda iman fərasəti, Allahın nuru ilə baxmaq qabiliyyəti olmadığına görə bu cürlə açıq-aşkar böyük, böyük məsələlərdə xırda, xırda sehirbazların, hiləgərlərin xırda yalanlarına allana bilirlər. Yəni, insan heç sən yox, bir az onda, bir az iman nuru olsa, vallahi ki, o yalanlara düşməz. Ələ xüsus da qadınlar. Qadınlar, Allah təala var burada ki, bizə Fələq surəsində öyrədəndə, deyir ki, həmçində düğünlərə üfürən qadınların şərrindən. Niyə görə məhz qadınlar gəlir? Çünki belə şeyə ən çox meyl edən onlardır. Hətta az qalırlar ki, toyuq bir gün gec yumurtayanda da az qalırlar ki, sehirbaza qaçsınlar. Təsəvvür edirsiniz, yəni hər bir şeydə dərhal qaçırlar sehirbaza. Hətta bəzən onlar insan formasında bəziləri şeytanı obraz yaradırlar cəmiyyətdə. Və gedirlər, görür ki, məsələn, biri başına iş gəlib, nəsə deyək ki, uşağın işdən çıxardıblar, ya nəsə işində problem. Deyirlər, o filan kəs var, gedməmiş sonra. Deyir, yox, haradadır? O da sən əli hər yerdən üzüdür, bəsirət yox, iman nuru yox. Deyir ki, harada, deyirəm, filan kəs var, biz getdik, bizim filan problemimizi həll edəcək. Ha, bu da götürür, evdən nəsə satır, ya nəsə imkanı varsa qoyur biraz puldan, paradan. Əslində, sədəqə belə bir şeyin yüngülləşdirməkdən, hansı ki, sədəqə xəstəliklərə şəfa gətirir, sıxıntıları qaldırır Allahın izni ilə. Bunları eləməkdən aparıb eləncə, dəccal insanlara gizdirirlər bunu. Və yaxud da qoyunu götürürlər, heyvanı götürürlər, aparırlar uzaq məsafələrə, hətta hündür zirvələrə bəzən çıxardırlar, dağlara, kəndlərə filan. Aparıb orada kəsirlər, ən böyük günah olan şirki edirlər, Allahdan qeyrisi üçün kəsirlər, hansı ki Allah təala buyurur ki, fəsallili rabbikə vənhər, Rəbbin üçün namaz qıl və onun üçün də qurban kəs. Aparıb o cür yerlərdə kəsirlər, nədir? Həm özlərin böyük günaha, şirkə, küfrə salırlar və həmsinin də özlərin dünyada da əllərin boşa çıxardırlar. Çünki Allaha təvəkkül eləyənə Allah yetər. Allaha təvəkkül eləməyən isə Allah təala onun təvəkkül elədiyi şeylə başı başına buraxar. O dağ, dərə, ölü, qəbir insana neyə bilər ki? Həmçinin, əziz qardaşlar, fərasətin bizim həyatımızda bizə kömək olan yönlərindən də biri odur ki, elmi əhlindən almaq. Elmi əhlindən almaq. İmam Malik deyir ki, elm dindir. Və baxın, dininizi kimdən öyrənirsiniz? Allah təala buyurur ki, Fəsəlu əhlə zikrə in kuntum lə tə'ləmun. Əgər bir şey bilmirsinizsə, onu bilənlərdən soruşun. Bilənlərdən, zikrə. Öz orada bilənlər, biz tərcümədə bilənlərdir. Əslində, zikr əhli gəlir. Zikr əhli, yəni Quran əhli, sünnə əhli, hədisləri bilən, Peyğəmbər sallallahu aleyhi ve sellem həyatını bilən, sirasını bilən, elmləri bilən, ərəb dilin bilən. Önəmlidir ərəb dilin bilməyi, elm əhlinin. Ərəb dilin bilən insanlarda, elmi olan insanlardan gedin öyrənir. Onlara verin sualı. Lakin, avam insanlar nədir? Gedib, özündən də savadsız olan bir insandan nədir araqçı qoyur, nədir harasa gedib titul alıb, gedib onlardan elm öyrənirlər. Və yaxud da insanları azıb, insanları özləri azıb, insanları azdırıb zəlalətə aparan zəlalət imamları olacaq hər devirdə. Və yaxud da onların ardınca gedirlər. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Allah Taala dini köçüslərdən çıxartmır. Allah Taala alimləri aparır. Və alimlərin yerinə cahillər gəlir və insanlar bilmədiklərini o cahillərdən soruşurlar və onlar həm özləri azır, həmçinin də insanları azdırırlar. Amma insanın həqiqi elmi olanda, insanın bəsirəti olanda insan ən birinci özü oxuyur, araşdırır və özünə istiqamət götürmək üçün ətrafında tanıdığı, bildiyi, mötəbər, güvənilən, sözünə inanılan elm əhlindən, elm tələbələrindən götürür, öyrənir. Bugün yenə də həmin məsələyə qədər insanların o, Allahın nuru ilə baxma qabiliyyətləri, həqiqi iman fərasətləri olmadıqlarından dolayı imanı kimdən gəldi öyrənirlər. Məsələn, baxırlar ki, kiminsə dərsi, deyək ki, məsələn, YouTube-da və yaxud da digər sosial şəbəkələrdə gözəl formatda işlənib, gözəl fonda qoyulub,
arxasında da insanların hissiyatlarına təsir edəcək nəşidlər və yaxud da hər hansı bir səs tonları quraşdırılıb, o fonla filan insanlar artıq bu kimi keyfiyyətləri görərək, buna allanaraq və öz dinlərin elə adamlara etibar eləyirlər. Və o insanlar özləri azğın olduğu halda başqalarını da azdırırlar. İnsan elm götürmək üçün, din götürmək üçün götürəcəyi insanın dərsinin formatına baxmamalıdır. Bax, məraq düzdür, bu günləri haqq əhli çalışmalı ki, ən gözəl formatda dərs çıxartsın ortalığa. Çünki haqq əhli ən gözəlinə layiqdir. Amma bəzən bunu bacarmaya da bilər, bu imkanı olmaya da bilər onların. Amma elm alan insana heç də bu önəm vermir ki, geçsin batil əhlinin dərsinin formatı daha yaxşı olduğundan ondan götürsün. Və yaxud dəzi qardaşlar, insanların bəlağəti və fəsahəti, ola bilsin bir insan elm əhli olsun, haqq elmə gerçək elmə sahib olsun, lakin danışıq qabiliyyəti o qədər də güclü olmaya bilər. Amma belə insanlar da var ki, heç onun zərrə qədər haqq elmindən xəbəri yoxdur və yaxud da çox az bir şey bilir, buna artıq məlumat deyilir, elm deyilmi? Biraz məlumatı var, lakin fəsahəti və bəlağəti güclüdür. Və ələ xüsus da müasir termin sözləri əzbərləyib və danışdığı cümlələri o terminlərlə bəziyir. Və insanlar da o qəribə terminləri eşidəndə elə bilirlər ki, kim bu terminlərlə danışırsa artıq alimdir. Əksinə, İslam alimlərinin dəvətlərinin mənhəcinə görə insanlarla onların başa düşdüyü dildə danışmaq lazımdır. Qəribə, əcaib terminlərlə yox. Din aləmi, təbliğat, dəvət, minbər siyasi arena deyildir. Ki, orada hansı terminlərdən gəlir istifadə edib danışasan ki, tək sən natiq kimi gözə çarpasan və yaxud da siyasətçi kimi, politolog kimi və s. bu kimi şeyləri özü bunlar kimi göstərməyə çalışasan. Haqq əhli ilə deyil. Haqq əhlinin sifəti bilirsiniz nədir? Haqq əhlinin sifəti odur ki, qalə Allahu, qalə Rasulu. Allah dedi, Rasulu dedi. Ona görə həmişə elm götürəcəyiz adamlara, baxın, görün. Allah dedi, Rasulu dedi, deyir, yoxsa ma ilə gəlir, sa ilə gəlir, deyir. Aydındır, yoxsa mənim məntiqimlə, filan kəsin məntiqi ilə belədir, deyir. Və yaxud da hər hansı bir müştəhidlərə, nə bilim, hocalara dayanaraq mı danışır? Ona görə həmişə baxın danışan adama. Gördünüz ki, qalə Allah, qalə Rasulullah deyir, bilin ki, onunla elm götürmək olur. Və bundan sonra baxın, görün, o insan özü də o elmi həyatında tətbiq edirmi? O insan gerçəyi elm əhlidirmi? Sözündə doğrudurmu, bütövdürmü? Bu günləri neçə-neçə haqq elmə sahib olan insanlar var ki, Quranın tilavət olaraq, hifz olaraq haqqın verir, lakin əhkam olaraq, tətbiqat olaraq haqqın vermirlər. Haqq elmi öyrənib, haqq elmə sahibdir, lakin yalancıdır. Lakin nankordur, vədinə xilafdır, saxtakardır. Aydındır, bu cür insanlardan da elm götürülməz. Baxmayaraq, haqq elmdən var onda, lakin haçansa səni azdıra bilər. Görürsən, belə adam var ki, özün elmə nisbət edir, lakin ikiyüzlüdür, qorxaqdır, bir gün nala vurur, bir gün muxa vurur. Belə insanlardan elm götürmək olmaz. Belə insanları məclis qurmaq olmaz ki, onlar orada elmlərin yaysınlar, elm təbliğ eləsinlər. Və bil ki, bu işdə də sənin payın var. Bil ki, bu işdə sənin payın var. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, kim bir gözəl sünnə ihya eləyərsə, nə qədər də insanlara əməl edərsə, onların savabından qazanmadan da savab qazanır. Və kim bir pis sünnə ihya eləyərsə və insanlarla əməl eləyərsə, onların günahından azalmadan ona da bir o qədər günah yazılır. Və hər bir əməl elədir. Əddəllü aləl xeyri kəfəilihi. Xeyrə dəlalət edən onun fəali kimidir. Və eləcə də bunun məfhumu müxalifəsi odur ki, eləcə də şərrə dəlalət edən onun fəali kimidir. Aydındır. Yəni, şərrə dəlalət edirsən, insanları şərrə yönəldirsən və onlar elədiyi günahlardan sənə də gəlir. Aydındır. Və insanları bataqlığa sürükləyən, zəlalətə aparan, dırnaq arası elm sahiblərinə cəmaatı yönətmək lazım deyil. Ona görə alimlər deyirlər ki, əgər bir insan cərh olması bir adama və yaxud da elm verməkdə yarasız olan bir insana insanları yönəldir və yaxud da onların eybin gizlədirsə, artıq həmin insanlara xəyanət etmişdir. Ona görə mütləq və mütləq elm, fəlasət, bəsirətindən, Allahın nurundan istifadə etmək lazımdır. Allah-u Teala olmuş yalnız möminlərə verir, başqalarında yoxdur. Bəzi insanlar bilir, ayırt eləyə-eləyə,
Lakin təəssüfkeşlik buna güc gəlir. Təəssüfkeşlik buna güc gəlir, bu şey neyini işə salıb tətbiq eləyə bilmir. Ona görə, əziz qardaşlar, bu oxuduğum ayə, hədislər ona görədir ki, biz bunu həyatımıza tətbiq eləyək və bu günləri bizim üçün buna çox ehtiyacımız var. Çünki elə bir cəmiyyətdə yaşayırıq ki, bugün internet devridir. İnternet də elə bir şeydir ki, necə ki, şeyx məşhur deyir, Hafizahullah, internet elə bir şeydir ki, sanki tualetin içinə bənziyir. Nə yöndən? Necə ki, görürsünüz, girirsən ayaq yollarına, görürsən kim cibinə uçqanı götürüb yazıb, kimi sigaretini götürüb sigareti ilə yazı yazıb. Onu orada heç kim görmür ki, o elə düşünürlər, düzdürmü? Nə gəldi, orada eləyir. Bu internet elə bir şeyə çevrilib. Kim əlinə nə gəldi, yazır, atır, paylaşır, kəsir, kiminsə sözünü kəsir, başqa söz yapışdırır, düzəldir, bəziyir, saxtakarlıqlar və s. şeylər eləyib atırlar. Ona görə elə internetə tək güvənib, açım, nə gəldi, oxuyum, filan, nəyə gəldi, qulaq asım, belə şey eləmək olmaz. Orada haqq da var, batil də var. Və batil haqqdan çoxdur. Batil haqqdan çoxdur. Ona görə yalnız və yalnız ən böyük tövsiyə elədiyim odur ki, bu internetdən elm götürmə məsələsində yalnız güvənilən saytlara girin. Yəni, harada gəldi, nəyisə axtarmayın. Müəyyən güvənilən saytların içində axtarın. Aydındır. Və həmçinin güvənilən elm əhlinin qrupları var. Ondan sonra onlarla təmas xətləri var müəyyən sosial şəbəkələrdə. Onlarla təmasda olun. Elmi onlardan götürün. Dərslər var, falan var. Məsələn, gözəl bir kanallar var. O kanallara abunə olun. Ora gələn yeni dərslərə həmişə siz də qulaq asın. İnan ki, indiyəcən keçilən dərslərdə əgər qulaq assanız, heç onları bitirməyə vaxtınız qalmaz. İnan ki, gedib başqa yerdə nəyisə öyrənmək. Görürsən ki, eşidirlər ki, filan kəs nəyisə danışır, biraz bəlağəti güclüdür, qışqıra-qışqıra danışır, nəşidlər qoşublar dərsinin fonunda və s. Görürsən, allanırlar. Allanırlar, uyurlar. Ona görə mütləq çalışmaq lazımdır, Allaha dua eləmək lazımdır ki, Allah da bizdə həmin o fərasəti versin. Haqqı batildən ayırt eləmək, Allahın nuru ilə baxmaq qabiliyyəti versin. Və beləcə Allahdan istəyirəm ki, bizlərə haqqı haqqı olaraq göstərib və ona yönətsin. Və batili batil olaraq göstərib, ondan uzaq tutsun. Ən doğrusunu Allah bilir. Və əxru dəvanə, əlhamdülillahi, Rabbil aləmin. Və salatu və səlamu alə nəbiyyinə Muhammedin və alə əlihi və sahbihi əcəl.